Proqram iştirakçıları Bəxtiyar Vahabzadə, Bakı Dövlət Universitetinin rektoru Murtuz Ələskərov, Əjdər Xanbağoyun qızı Afət xanım, bacısı Səfiyyə xanım, Əjdər Rızaoğlu Xanbabayev 1931-ci ildə avqust ayının 25-də anadan olub. 1951-ci ildə Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsini bitirib. 1960-1972-ci illərdə Azərbaycan Elmlər Akademiyasının nəşriyyatında çalışıb. 1972-ci ildə 1986-cı ildədək Azər Nəşrinin, sonra isə Yazıçı Nəşriyyatının direktoru işləyib. 1986-cı ildə isə Azərbaycan Nəşriyyatı Komitəsinin sədrinin birinci müavini vəzifəsinə təyin edilib. Sonra yenə Azər Nəşrə direktor kimi qayıdıb. 1990-cı il mayın 30-da isə saat 21:20 dəqiqədə qətlə yetirilib. Rəhmətlik o günkü başına hadisə gəlir, həmən günü mən onunla görüşmüşəm. Yəni saat 12 idi, mən getdim kitabımın siqnal nüsxəsi çıxmışdı, getmişdim ona baxmağa. Bir gün öncə mənə zəng eləmişdi ki, gəl kitabına bax. Mən səhər saat 12 idi, dəqiq yadımdadır, 12 idi mən onun yanına girəndə, o gülə-gülə mənə dedi ki, nə olaydı ki, bir iki dəqiqə tez gəliydi. Dedim, nə olub? Dedi ki, bax, elə bu dəqiqə Moskvadan Heydər Əliyevlə danışdım və mən arzu edirdim ki, sən də danışasan. Belə də oturduq, söhbət elədik, Respublikanın o günkü, o vaxtki vəziyyəti barədə fikir mübadiləsi elədik. Həmən günü, mən nə bilim ki, bugün bunun ömrünün sonuncu günüdür. Siz hiss edirdiniz mi o danışıqlarından ki, bunun başına bu hadisə gələ bilər? Yox, qətiyyən. Çünki çox şən, çox deyə gülə danışdı. Əliyevlə danışdığı nə barədə danışdı, onu mənə dedi. Belə bir mehriban, heç qətiyyən o ölüm havası onun üzündə yox idi. Nə barədə söhbət ediblər Əliyevlə o vaxt? Dəqiq yadımda deyil, amma onu bilirəm ki, onu bilirəm ki, o dedi ki, Heydər Əliyev gəlmək istəyir bura. Amma müəyyən qruplardan çəkinir. Bu söhbət oldu. Mən də ona dedim ki, mən onun gəlmək ehtimalını bilirəm, gəlmək məsələsini. Çünki Heydər Əliyevin qardaşı Cəlalla, ondan bir neçə gün əvvəl söhbət eləmişdik. Mən bilirdim ki, o gəlmək istəyir. Amma o zaman mən də istəmirdim o gəlsin. Çünki vəziyyət o zaman yaxşı deyildi. Yəni, müəyyən qruplar onun gəlməyinin əleyhinə idilər. Bu barədə söhbət elədik. Mütəllibovun münasibəti necə idi? Heydər Əliyev hakimiyyətə gəlməmişdən, yəni bağışlayın, Ayaz Mütəllibovun hakimiyyəti dövründə mən görürdüm ki, respublika lazımı səviyyədə idarə olunmur, səhvlər çoxdur və iləxirə və iləxirə. Dəndi biz ziyalılar hiss eləməkdən başqa ayrı əlimizdən nə gəlir ki? Amma onu bilirəm ki, mən ona yəni Ayaz Mütəllibova bir iki dəfə təklif elədim ki Heydər Əliyevin gəlməyini, yəni gəlsə pis olmaz, siyasət qazanında qaynayan adamdır, təcrübəsi var. Mən ona təklif eləmişdim, amma o hər dəfə bunu rədd elədi ki, hətta sonuncu dəfə mənim yadıma gəlir, dedi ki, şeyx də bu fikirdədir və hətta biz istəyirdik şeyxlə barabar onun yanına bir dəfə də gedək. Amma sonuncu dəfə dedi, yaxşı, mən bu barədə düşünərəm. Amma sonra nəticə olmadı. Xaricdən təzə gəlmişdi. Bütün günü də o xaricdə olduğundan işdə çoxlu işləri var idi. Səhər gedirdi, axşam gəlirdi. Axır günlər dəqiq yadımdadır ki, çox fikirli, həddindən artıq fikirli. Çox. Sizə deyirdim ki, siz ümumiyyətlə soruşmuşsunuz ki, nədən çox fikir çəkir? Yox. Ancaq ondan ki, yorğunam. İşim çoxdur. Getdim xaricə, bütün işlərim töküldü, qaldı. Belə. Bağdan gələndə nəyisə söz oldu ki, otpuska istəyirdi ki, krama getmək istəyirdi.
Yox, o qurultay keçdən qutarsın sonra. Soruşdum, Seydər Əliyev gələcək qurultaya, deyir, hə, onu hazırlayırıq ki, gəlsin. Siz o vaxt zənglər olur ki, o adı siz zəng olur? Yox, yox, heç bir zəng, yəni susurdular, zəng gelib susurdular. Çox olurdu ki, zəng gelirdilər, danışmırdılar. Çox olurdu. Amma hiç ağlıma gəlmirdi ki, yoxlanmaya zənglər. Kimlər asasən sizinlə var hesablayırdı? Əzərlərinin dostlarından daha çox? Cəlal əmi zəng gelirdi, Nazim müəllim, Bəxtiyar müəllim arada zəng gelirdi. Sonra yadımda bulardı. Bəs o... Rəhmətə gedəndən sonra daha kimlə əlaqə saxladınız? Rəhmətə gedəndən sonra ancaq Efsir əmigil ilə əlaqə saxladıq, çox kömək elədilər bizə. Kim? Efsir müəllim var. Bəli. Vəssalam. Vəssalam. Ancaq Efsir müəllim, başqa iş gəlsin. Mərhum Əjdər Xanbabayev, Yaşı Nəşriyyatının direktoru və ondan əvvəlki illərdə mənim ən yaxın dostum olubdur. Əjdərlə biz 30 ilə yaxın dostluq etmişik. Həmən onu deyə bilərəm ki, Əjdər müəllim çox sadiq və səmimi dostu idi. Hiss edirsiniz ki, Əjdər müəllimə qətlə yetirə bilərlər. Ümumiyyətlə, dostluq olurdu. Heç zaman mənim ağlıma gəlməzdi. Çünki Əjdər elə bir şeydi, elə bir insan idi ki, onun, mən bu ölümünə inanmırdım və mən bilməzdim, doğrudan da bilmirdim ki, Əjdərin bir düşmən ola bilər. Mən Əjdəri elə bilirdim ki, Əjdərin ətrafında işləyən və onu tanıyan adamlar ancaq onunla dostdur. Çünki Əjdər heç zaman özünə düşmən qazanmazdı. Buna səbəb nə olur sizcə? Buna səbəb o dövrdə, siz bilirsiniz, bir sıra siyasi hadisələrlə o əlaqədar olaraq o dövrdə baş verən hadisələr, Əjdər bizim hörmətli prezidentimiz Heydər Əliyevlə Moskvada olarkən əlaqə saxlayırdı. Və bizim prezidentimiz o çıxışlarında bildirdi ki, o Moskvada elə ki, eşidirlər ki, prezident Heydər Əliyev o zaman demək Moskvada işləyirdi, bura Azərbaycana qayıdır. O zaman demək onu qarşılamağa hazırlaşırdı. Onu qarşılamağa getmək istəyirdi və bu hadisə ilə əlaqədar da mən yenə də deyirəm, Əjdərin qətlə yetirilməsi müəyyən dərəcədə siyasi səbəbləri də vardır. Ola bilsin ki, müəyyən qüvvələr, bunu məsəl üçün edən adamlar təşkil olunmuş bir hadisə idi. Əjdərin ölümünü təşkil etmişdilər. Nə radioda, nə ekranda adi adamlar haqqında cürbəcür veriliş gedir. Baxı, Azərbaycanın görkəmli ziyalısı idi. 30 il nəşriyyat işçisi olub, nəşriyyat direktoru olub, 30 il. 30 il, 60-cı ildən 90-cı ilə qədər nəşriyyat direktoru olub. Neçə nəşriyyatlar onun özəlliyi ilə yaranıb. Yazıçı nəşriyyat. Mənim yadımdadır bir vaxt, deməli, Azər Nəşirdən elə bil Azər Nəşirə elm nəşriyyatından Azər Nəşirə təyin olunanda Azər Nəşirə çox yox Azər Nəşirə bərbad vəziyyətdə idi. Elə oldu ki bu 5 il orada getdi, çox işlər gördü. Çox işlər gördü. Hətta belə razılıq hissi doğurdu da ətrafda hiss olunurdu. Sonra elə oldu ki, bunu birdən-birə Azər Nəşirdən götürdülər və yazıçı nəşriyyatı yox idi. Demək istəyirəm ki, yazıçı nəşriyyatının bu yaratdı, özü yaratdı. Nə qədər əzab çəkdi onda. Nə Azər yazıçı nəşriyyatının binası var idi, kollektiv dağılmışdı, çox əziyyət çəkdi. Demək istəyirəm, yəni, bütün bunlarla əlaqədar nəşriyyatın yubileyində, ya haçansa Əjdəri özünün 60 illiyi oldu. Necə ola bilərdik ki, Əjdərin 60 illiyi olsun, heç kəs bunu yada salmasın, yada düşməsin. Nə deməkdir, onu yada salmırlar, nə deməkdir? Ona görə də mənim heç kəsə inamım yoxdur. Mən bilmirəm heç kim nə məqsədlə gəlir, nə eləyir. 60 yaşı oldu Əjdərin, misal üçün, o yada salınmadı.
Siz nədən daha çox şübhələnirsiniz? Elə dediyim məsələyə görə. Yəni, mənə elə gəlir ki, o tez-tez Heydər Əliyevlə telefondan danışırdı. Əlbəttə ki, biz elə bir zamanı da yaşayırıq ki, bilirik ki, kimin kimlə əlaqədə olduğunu, əlaqəsi olduğunu müəyyən orqanlar çox gözəl bilir. O çox çalışırdı, çox çalışırdı ki, Əliyevi bura gətirsin. Bundan ötürü o əlindən gələni eləyirdi. Mənə gəlir ki, o müəyyən qrupları çox narahat eləyirdi. Səbəb bu ola bilər. Eşdiyimə görə siz, Bəxtiyar müəllim, bir neçə dəfə işarə eləmişsiniz ki, Xan Babayevə bu işdən əl çəksin, yoxsa başı ağrıya bilər. Hardan bilirsiniz? Respublika bu bəladan xilas ola. Onlar daha doğrusu mənə müraciət elədi ki, mən bu barədə yuxarılarla danışım. O bayaq dediyim söhbət elə orada oldu. Mən ona dedim ki, bu mənasız söhbətdir. Yəni, o zamanki hakim dairələr Heydər Əliyevin bura gəlməyinə qəti surətdə razı deyirlər. Mən o vaxt ona dedim ki, ehtiyatlı ol. Elə bil, ürəyimə gəldi, mənim ürəyimə damdı ki, başqa cür ola bilər. Və ona mən ehtiyatlı ol dedim. Hə, və ona dedim ki, mənə elə gəl ki, sənin bu təşəbbüsün heç bir fayda verməz. Bəli, bilirdim, əlbəttə ki, bilirdim. Çox narahatçılıq keçirdirdi onun səhhəti barədə. Mən indi danışmaq istəmirəm ona görə ki, biraz başqa cür başa düşəcəyir. Mən onun haqqında ancaq xəstə, hamma tərəfindən unudulan, atılan, yanında qohumu qardaşı olmayan və hər dəqiqəsi tükdən asılı olan bir adam kimi danışıram. Yəni, mən onu o vaxt tanımışam. O vaxt yaxın tanımışam ki, bu adamın hər dəqiqəsi, dəqiqə bir şey ola bilərdi ona. Adam həmişə çox belə narahatçılıq keçirdirdi ki, Rus nyanyasının ümidinə qalıb, bir dənə Azərbaycanı yoxdur. Bir nəfər ona Azərbaycan xörəyi bişirmir. Zəngləşib gedərdilər buradan həmişə? Yəqin ki, zəngləşirdilər. Mən hiss edirdim, həmişə telefonu çəkirdi öz kabinetinə, oradan danışırdı. Nömrələr sonra o Zorovka kvitansiyada gələndə özü tez axtarıb tapırdı, özü aparıb pulunu verirdi ki, biz bilməyək ki, hara yanda. Siz maraqlanmışsınız ki, onu necə vurumda? Yox, maraqlanmamışam. Maraqlanmamışam, amma danışıblar. Kimiz adam olur? Dedilər, yaşlı olub. Mən çox versiyə dedilər, iki maşın gəliblər, biri əvvəldən yolu kəsib, biri arxadan yolu kəsib. Vurublar, tez miniblər maşına, iki maşın bir-birini. Bəli. Əvəzəliyib. Vurub qaçıblar ikisi. Sonra amma inandığım da versiya o idi ki, yaşlı bir adamdır. Hər halda cavan deyildi. 45-50 arasında. Axsaç, hündür. Vurub sakitdi. Elə də keçib. Keçib girib dalana. Siz inanırsınızmı ki, bu cinayət işi nə vaxt açılacaq? Mənə elə gəlir ki, açılmalıdır, açılacaq. Heç elə bir cinayət yoxdur ki, geci tezi var, açılmaz. Mənə elə gəlir, açılacaq. Siz inanırsınızmı ki, istintaq açılacaq, cinayət işi açılacaq? Mən inanıram ki, açılmayacaq.
Sizcə bunlar bu istintaz materialı asılacaq cinayətkarlar tapılacaq mı? Bilirsinizmi, bunu çox cinayətlər var ki, onlar uzun müddət qapalı qalır və bu cinayətlər açılmır. Mən belə hesab edirəm ki, əgər bununla ciddi məşğul olsalar, bizim hüquq mühafizə orqanlarımız, prokurorluq, polis orqanları bu işə çox ciddi yanaşmalıdır və bu cinayəti açmalıdırlar. Allah müzaqqı, indi burada and içmək lazımdır ki, prosim, sürmanın adəti budur. Quranı da mən əl bastım generallar üçün ki, bax, hələ bələnçik, nə olub? İsa Necəfə üçün, o, nazı üçün, general üçün. Neysə, mən düşdüm burada, hələ bir iki siqayət yandırmışdım, bu gəldim. Mən ki, bu sözləri mənə dedim ki, xaloğlu, bir düş aşağı bir söhbət əliyək, sən gör bir hara girib çıxırsan, heç bilirsən, tanıyırsan, sən kimsən, bu rəhbətlikdə məndən bəşbətər oxdu közlüymüş deməmiş, yani sən kimsən belə-belə olmuş, əgildi sidendikin altına, əgiləndi sidendikin altına, onu çıxatdım silahımı, pədəbət elədim, bir dən belə bıraxdım maşının içinə. Bax, Quran olsun, bax, çörək var, o çörək haqqı. Mən onu vurmaq niyyətində olmamışam, o fikirdə olmamışam, mən dedim, düşər biz söhbət eləyərik. O məni başa düşər, mən də onu sülh olunan yola gedir. Əyildi südənlikin aldığını, mən də uşaqda görəm. Mən də yağın oradan mənə üçün nəsə getirdi. Mən bir dənə belə atdım maşının üçün. Mən onu öldürmək niyyətində olsaydım, onda mənim namusum qoy, itin olsun. Mən bunu həqiqi deyirəm siz, öz varlığım kimi. Seyfər sizə sonra demədi kimi öldürdünüz siz? Bax, belə söhbətlərdə, baş ağır olmasın, üzr istəyirəm, belə söhbətlərdə, mən ki, bu iş cinayəti ki, törətdi, əlimdən xata çıxdı. Bəs onu niyə öldürmək lazım idi? Mən bilmirəm, onu niyə ölüb, niyə görə ölüb, niyə görə öldü. Mən onu öldürmək niyyətində olmamışam.